Herkese selam, kanalıma ve yeni vloga hoş geldiniz. Yeni makyaj masası aldım. Daha doğrusu yoldaşım ad günüme aldı. Bilirim fikirləşəcəksiniz ki, bəs yeni almışdım digərini, yeni sifariş etmişdim. Bunu niye sifariş ettim? Aslında o da pis değildi, yaxşıydı. Sadece bəzi yerləri var ki, məsələn, moldingi mən heç bəyənmirdim onun. Ona göre değişmək qərarına gəldim. Həm də onu mənim qızım bəyənmişdi. Dedim elə onu verərəm qızıma. Özümə isə yenisini sifariş eləyərəm. Bu tip makyaj masasını mən çoxdandır ki istəyirdim, axtarırdım hətta. Sadəcə tapa bilmirdim. Alibaba və Trendyolda var idi. Trendyolda Türkiyə ünvanı ilə gətizdirmək lazım idi. Alibabada isə çox çətin idi onu gətizdirmək. Yəni sadəcə gərək öz maşının olsun ki, onu gətizdirə bilərsən. Biraz çətindir təbii ki. Nə qədər axtardım, mən bu mebeldən tapa bilmirdim. O da təsadüfi hallarda reklam kimi qarşıma çıxdı və görən kimi dedim ki, mən bunu istəyirəm. Həmin saniyədə yazdım və sifarişimi verdim. Bu makyaj masası mənə 400 manata başa gəldi. Bunun əslində güzgüsü də var idi. Güzgüsü ilə bir yerdə 470 manat idi. Amma ki mən güzgüsüz götürdüyümə görə 400 manata başa gəldi. Yuxarı hissəsi MDF-dir, ayaqları isə tam taxtadan ibarətdir. Çox gözəl makyaj masasıdır. Sadəcə bir balaca bəzi yerlərində defekt var. Gəlin ilk olaraq nələr almışam onu göstərim. Rahat marketdən bunu aldım. Bu nəmləndiricini ilk dəfə alırdım. Görək necə bir şeydir. Belə bir rəngdədir. Mən swatch eləyək. Qəşəng. Baxın, parıldayıram da. Qoxusu çox gözəldir. Alacağım yenə. Olivia'dan aldığımı göstərim sizə. İndirimə düşmüşdü, ona görə aldım. Bir də mənə belə karta verdilər. İndirim kartı, şirburucu olduğunu demədən göstər. İndirimlərdən istifadə eləmək olar. Depurist'in belə bir SPF kremini aldım, amma tonal tərkiblidir. Yoxluyum, görüm necə bir şeydir. Baxın, ağ rəngdədir, amma belə yayanda sizin dərinizə uyğun olur. İndi özdə daha yaxşı bilərəm. Aldım mən bunu 17 manat. Qoxusu da var, qəşəngdir. Aysel'dən də bir dənə konsiler aldım. 17 manat 50 qəpiyə. Fransa istehsalı olan Galure firmasıdır. Bunu orada mənə çox təriflədilər. Dedilər ki, bunu bir də Azərbaycanlı hansısa make-up ustası kişi xaylağı idi. Adını unuttum, nə idisə. O paylaşmışdı, reklam eləyirdi. Bu nə inir? Deməli, əgər qırışınız varsa gözünüzün altında və ya poralar falan varsa, örtür. Gəmdən soğuç eləyək burada. Deyə bütündür, aralara girir. Güləndə eləyəndə mən amma gözümün altında qırışlar əmələ gəlir. Yalnız güləndə də onun arasında bir şey doldurur. Buna baxın. Aldım da indi yoxlayaraq görək yaxşıdırmı? Дангют. Где у тебя морщина? Так это же мешочек всего. Есть мне даже не смотри. Deyə qırışın yoxdur axı gözümün altında. Amma düz deyir, qırışım yoxdur gözümün altında. Güləndə sadəcə bir balaca kənarlarda nəsə görsənir. O da məndə həmişə olub da. Çox isti olur axı, tərləyirsən, falan edirsən, üzün sulanır və həmin o qırışlar açılır da. Nə qədər şey yaxşı vursam da konsileri və ora xət-xət belə görsənir. Elə bir ki, qırışdısan da pis görsənir. Ona görə dedim belə bir şey alım. O defekti sizə göstərəcəm sonraki vlogların birində. Əgər elə də problem olmasa yazarsınız mənə hardan sifariş etmişəm. Səhifələrini sizinlə bölüşərəm. Buraları səliqəyə saldım. Baxın, səliqəlidir də, yəni belə yetərlidir, pis deyil, yaxşı görsənir. Sonra bura az bir şey yığdım. Yəni nəsə lazım olanda yenə əlavə eləyərəm. Bura da belə oldu. Bura ən çox zapas olanları yığdım. Burada isə fenlərim. Vəziyyət hal-hazırda belədir. Deməli, bu heç xətirləndiricidir. Bunlar mənim aksesuarlarım. Sonra bunu üzümə qoyacağım. Geyək almışam, amma kərək istifadə eləməmişəm. Sonra bunlar atılır. Bunların vaxtı keçibdir. Bu bitibdir. Sonra bunu hamama qoyacağım. Gözaltı
nədir, nəmləndiricidir. Sonra bu epilyatorumu bunun zaryadkasına bir yerdə hamama qoyacağam. İndi gətirin buraları da silim, duxularımı falan yığışdırım, bir də güzgünü asım. Əslində birdən-birə qərarı verdim bunu almağı. Yoldaşım dedi ki, bəs ad gününə sənə nə alım? Çünki bilir ki, mən sürpriz elə də çox sevmirəm. Yəni xoşlayıram ki, özüm deyim ki, mən nə istəyirəm, onu da alaq. Çox fikirləşdik, sonra birdən-birə dedim ki, onsuz da mən makiyaj masamı dəyişmək istirdim. Elə qoy makiyaj masası da alaq. Не совсем пустота. Və bu makiyaj masama da uyğun banketka sifariş etdim Temudan. Mən əvvəlki stulum makiyaj masama yaraşmadığına görə fikirləşdim ki, elə banketka lap gözəl olar, həm də içinə də girə bilər. Əvvəlki stulum çox böyük oldu bura, yəni içinə də girmirdi, kənarda qalırdı və bu gözəlliyin tam olaraq gözəlliyini itirirdi. Ona görə dayı banketka sifariş etdim. Və Temudan sifarişlərim gəlmişdi. İstədim burada da paylaşım. Çünki elə izləyicilər var ki, shorts videolarımı izləmir. Ona görə dedim qoy burada da olsun. Belə bir tufli basanoşka sifariş etmişdim. Bunu bir məqsədlə sifariş etmişdim. Manifest deyə bilərik. İnşallah irəlilərdə sizinlə bölüşərəm. Üz üçün serum sifariş etdim. Mənim üzümdə günəşdən biraz ləkələr qalıbdı. Bunu yaman təriflədilər Temunda. Dedim bir alım, yoxlayım, bəlkə də xoşuma gəldi. Əslində bir neçə dənə almışam. Sadəcə effektini tam da elə görə bilmirəm. Ona görə dedim ki, əlavə bunda sifariş eləyim. Bunları isə aldım unitazın içinə atmağa. Üzr istəyirəm, suyu çəkəndə mavi rəngdə olacaqdı suyun içi. Deyilənə görə üstündə də yazılıb deyilə ki 30 günə qədər davamlı gedir və onunla bir yerdə də qızıl güllüsünü aldım. Belə mavi rəngdədir, amma o deyim sizə qızıl güllüsünün qəşəng qoxusu var. Bunu da sifariş etdim. Paltarları atmaq üçün belə bir paraşokdu qarışımda, amma qoxusu yox idi. Təəssüflər olsun ki, düzdür sifariş elədim. Tərifləyənlər də oldu, amma hər tərəfə də inanmaq olmaz. Mən məsələn onu sifariş etdim, bilmirəm, bəlkə də ləkələri falan yaxşı aparır, amma ki qoxusu qətiyyən qalmadı. Bir də alaram, amma bunu xeyir almaram, sizə də tövsiyə eləmirəm. Zapaza maçalkalar da aldım. Bir də bu ətirləndiriciyi bəyənmədim. Əslində qoxusu qəşəngdir, xoşdur, amma hamama qoydum. Nəsə elə də qoxusu çox da gəlmirdi. Yəni hamama girir, heç bir şeydə, yəni ətir falan yoxdur. Bir də bunu da aldım. Bizdə bəzən olur ki, məsələn su tıxanıqlığı olur. Dedim ki, alım, istifadə eləyərəm, görmə gəl. Xoşuma gəlsə onu da sizinlə sonra bölüşəcəm. Bir də poster sifariş etmişdim. İndi paylaşacağım shorts olaraq. Belə çox keyfiyyətli bir materialda. Eynən mənim deməli sifariş etdiyim asılqanda bundan da bu dəsmaları falan asmaq üçün latun olmalıdır bu. Mən baha qiyməti aldım bunları ki, qəşəng uzun ömürlü olsun. Dəmirdir yəni. Bu aşağı hissəsidir. Buradan maçalkaları falan asmaq olar. Bura isə bəzəyi yuxarı hissəsidir. Qaldı bir dənə bunu divara bərkitmək. Deyir niyyətin hara, mənzilin də ora. Biz bəli maşınımızı yenidən dəyişdik. Əslində biz bu maşını keçən ildən istəyirdik. Sadəcə fürsət olmamışdı bunu almağa. Ona görə Unica aldıq, amma indi dəyişdik onu. Çünki yoldaşım o maşını sürə bilmirdi. Əslində bu maşın mənə alındı. Yoldaşım bunu mənə aldı ki, özünə sonra yenisini alanda bunu da verəcəkdi mənə. Nəsə elə bir şey fikrimizdə, ağlımızda var. Və nəhayət ki, balkonu da təmizlədim. Burada ustaların bəzi əşyaları qalmışdı. Ona görə mən buralara əl vurmurdum. Çünki bilmirdim də mən nəyi buradan götürməliyəm, nəyi yerini dəyişməliyəm falan. Ona görə heç bir şey eləmirdim buradan. Axır ki, ustalar işlərini bitirdilər. Bu videonu əslində mən çoxdan çəkmişəm. Burada hələ ki təmir gedirdi. Daha doğrusu təmir orada bitmişdi. Sadəcə hamamda moydadır qalmışdı onu gətirməkləri və həmin zamanlarda mən buranın videosunu çəkdim, amma ki gec paylaşıram gördüyünüz kimi. Buraları qəşəng təmizlədim. Ustalar da öz əşyalarını falan nə var idi hamısını götürdülər. Bir balaca buralara indi görəcəksiniz. Əl gəzdirdim, divarı falan biraz boyadım. Ortalığı yığışdırdım. İndi istəyirəm bu divarları emulsiyalıyım. Qalan yuxarı patoloku falan isə yoldaşım eləyəcəkdir. Amma yoldaşım hələ ki işlədi, gəlmir. Ona görə mən istəyirəm başlayım buraları və emulsiyalıyım. Sonra artıq təmizliyə keçərəm. Birinci hissəni vurdum, qaldı patolog falan belə, bir də bu künclər. Onları da eləyəcəm. Bir sloy vurduqdan sonra ikincini də eləyəcəm. İşte ondan sonra yoldaşıma deyəcəm, gəlsin kömək eləsin.
Növbəti gündən hər kəsə salam. Vəziyyət balkonda hal-hazırda belədir. Təmizləmişəm biraz. Yəni ortalığı yığışdırdım. Oraları biraz səliqəyə saldıq. Yüngülvari kraskaladıq. Amma ki hava çox isti olduğuna görə yalnızca bir qat elədik. Yəni emulsiyanı. Düzdür, buranı 2 qat elədim. Baxın buranı. Amma buralar falan bir qat olundu. Çünki dəhşət isti idi və bu istidə etmək. Sonra təbii ki buralar da hələ düzələsə də həmin vaxt ikinci qatı da eləyərik. Bir də burada bir dənə çat var. Çat deyibdi da. Oranı heç bir şey eləmək istəmədik. Dağıtmaq istəmədik. İsti idi hava. Ona görə dedik bu qalsın belə də pis deyil. Hamısını bir-bir sildim. Yəni həm iç tərəfdən, həm çöl tərəfdən qəşəng-qəşəng sildim. Aynaları da qəşəng sildim. Çöl tərəfdən sildim, amma iç tərəfdən silməmişəm. Fikir verirsiniz, burada uşaqların əl ləkəsi var. Yəni iç tərəfdən eləyiblər bunu. Çöl tərəfdən sildim ki, ümumiyyətlə balkonu tamamilə bitirim, qurtarım. Sonra isə keçəcəm evin içinə. Evin hər bir yeri təmizlənəsidir. Ona görə aynaları silməkdir plandı. Saxlayıram sonraya. Çünki pərdələr də söküləcəkdi, yuyulacaqdı. Ona görə qalıb hələ ki belə. Sonra burada qaldı sadəcə bəzi bir iki şeylər var. Onları gətirib yerləşdirəcəm yerinə. Sonra bir də burada deməli emulsiyanın ləkələri var. Onları gətirib təmizləyəcəm. Divarları artmağına, sadəcə buralara da panellər olacaq. Biraz vaxtımı aparacaqdı, amma əsas orada təmizləyim. Təmizlədiyim polo qəşəngində isə istəyirəm bir dənə qəşəng plisoslayım buraları və sonra divarları silib, polu da silib və yekunlaşdırmaq istəyirəm. Çünki bugün gətirib moydadırı quraşdırmalıdırlar. Mən şu balkondan qurtarım. Bugün çox qəşəngdir və mən bu sərin havada buraları nəhayət ki təmizlədim, bitirdim. Əslində orada şkaf olsa daha səliqəli olardı. İçindəki şeyləri səliqəli yığardım, amma day olan budur. Vela trenajoru gətirdim, bura qoydum. Düşündüm ki, burada sərində idman eləmək daha rahat olar, sərin havada. Ona görə gətirdim, qoydum bura. Yoxsa bizdə otaqda idi. Paltarlarım da yolmuşdu, onları da atdım ki tez qurusun və başqa paltarları gətirəcəm.